Salam, xoş gördüm hamınızı. Bugün mən sizə evdə hamımızın bəyəndiyi şorba reseptini paylaşmaq istəyirəm. Bu bizim ən sevdiyimiz şorbalardan biridir. Pişirsəniz, əminəm ki, siz də çox bəyənəcəksiniz. Bunun üçün bir ədəd soğanı balaca-balaca doğrayıb, bozbaşda qızartdığımız kimi qızardırıq. Soğanların rəngi qızılı olandan sonra 2 ədəd pomidoru götürüb qabıqlarını soyub soğana əlavə edirəm. Daha sonra isə zövqə uyğun olaraq mən bir qaşıq tomat əlavə edirəm və balaca qaşıqla sarıcıq əlavə edirəm və yenidən pomidorların belə deyək ölməsini gözləyirəm. Pomidorlar pişəndən sonra üstünə isti su əlavə edirəm və beləcə qaynamağını gözləyirəm. Balaca əlimlə küftəciklər hazırlayıram gördüyünüz kimi və daha sonra bu küftəcikləri qaynayan qazanın içərisində əlavə edirəm. Daha sonra isə balaca doğradığım kartofları şorbamıza əlavə edirəm. Sonra isə mərcini yumuşam, bu mərcini əlavə edirəm. İstədiyiniz qədər əlavə edə bilərsiniz. Daha sonra xırda bərməşi əlavə edirəm. Bunun da yerinə bildiyiniz kimi balaca makaron da əlavə edə bilərsiniz. Bu bildiyiniz qarotdur, mağazadan alınma bankalarda. Bundan da əlavə edirəm, istədiyiniz qədər yenə əlavə edə bilərsiniz, çox dadlı çıxır. Və sarımsağı mən sonda əlavə edirəm. Onu da istədiyiniz bölgədə, xırdalıqda doğraya bilərsiniz, çünki hiss olunmur ağızda. Və ən sonda isə göyətini doğrayıb əlavə edirəm şorbaya və altını söndürürəm qazanın. Hazırdır. Nuş olsun, əminəm ki, çox bəyənəcəksiniz. Pişirəndən sonra yorumlarda yazmağı unutmayın.
Gelen videolarda görüşmek üzere.